Bu il orta ümumi təhsil məktəblərində və ali təhsil müəssisələrində fəaliyyət göstərən müəllimlərin sertifikasiyasına başlanacaq. Proses test imtahanları və müsahibə mərhələlərindən ibarət olacaq. Təhsil Nazirliyinin İnsan Resursları Şöbəsinin əməkdaşı deyib ki, sertifikasiyanın əsas məqsədi müəllimlərin peşəkar inkişaf səviyyəsinin yoxlanmasıdır. Açıqlamada o da deyilir ki, keçid balını toplamayan və ya üzürlü səbəblərdən imtahanda iştirak etməyən şəxslər bir il sonra yenidən imtahan verməli olacaqlar. Ancaq növbəti dəfə uğur qazanmadıqda həmin müəllimlər işdən kənarlaşdırılacaq. Sertifikasiya imtahanlarının keçirilməsiylə bağlı qərarsa müəllimlər tərəfindən birmənalı qarşılanmır. Təhsil üzrə ekspertlər isə bildirir ki, bugünə qədər müəllimlərin diaqnostik qiymətləndirilməsi keçirilib, ancaq bu müəllim peşəkarlığını yoxlamaq məqsədə daşımayıb. Sertifikasiya isə özlüyündə onların peşə bacarıqlarının səviyyəsini ortaya çıxaracaq. Bununla belə ekspertlər prosesdə ciddi çatışmazlıqların olacağını istisna etmir. Ekspertlərin sözlərinə görə imtahanlarda uğur qazanmayan müəllimlərin əmək müqaviləsinə xitam verilməsi həmin şəxslərin sosial-psixoloji durumlarına ciddi təsir edəcək. Elşən Qafarov həmçinin deyir ki, sertifikasiyadan keçə bilməmək həmin şəxslərin diplomlarının qüvvədən düşməsi anlamına gəlmir. Yəni, işdən azad edilənlər yenidən müəllimlərin işə qəbulu imtahanlarında və ya digər sahələrdə özlərini sınaya biləcəklər. Ekspert onu da qeyd edir ki, sertifikasiyanın yekununda 30% müəllimin işsiz qalacağı ehtimal olunur.